İlham Heydaroğlu Əliyevdir da bu. Mən deyən Azərbaycan Respublikasının prezidentidir, düzdür. Belə deyək də indi öz aləmində, öz həyatı üçün. Güya ki, belə, belə, belə. Nəysə. Bunun xalqdan, millətdən gizlədiyi bilirsiniz ki, bir qızı var. Cahangir, onu da peçinodun qoydu. Gəlirəm ora. Cahangirdəndir də bu qız, bu uşaq. Daha doğrusu Cahangirdəndir. Bunlar əsər elə, kişilər bir-birini zad edirlər. Cahangirin qızındandır, düzdür. Bunun bir qızı var. Və Cahangiri işdən çıxartdı. İlham Əliyev Cahangiri işdən çıxartmaqla öz körpə uşağını küçüyə atdı, çölə atdı. Və İlham Əliyev uşaq ağlayır, İlham Əliyev körpə uşaq ağlayır. Sən nə qədər şərəfsiz, nə qədər vicdansız adamsan. Sən hələ bir Azərbaycan Respublikasına prezidentsən. Səni kimi dünyada terrorist, səni kimi dünyada mənəviyyatsız, səni kimi dünyada şərəfsiz bir prezident yoxdur İlham Əliyev. Sən niyə bilirsən İlham Əliyev? Bu xalqı incidirsən, bu xalqın ağarırsan, neyinirsən? Hə? O uşaq ağlayır İlham Əliyev. Nətər İlham Əliyev, xoşuna gəlir. Ha? Bax belə. Vuracam, hey vuracam, peçimiz odun qoyacam, çılıq-çılıq eləyəcəm. Bütün sosial şəbəkələrdə, TikTokda partladacam. Və belə şey, videolar partladacam. Darmadağın eləyəcəm İlham Əliyev səni. Bom, o belə videolarla, ifşa ilə, faktla, sübutla. Aydın oldu mən deyən. Bəyənin kanal dostlar, paylaşın, görün nələr olacaq. Növbəti videoya baxın hələ.